Azərbaycanın gözəl ruhşəti cənnət diyarı desək yanılmarıq. Bu cənnət məkanı cəhənnəmə döndürənlər kimlərdir? Lirikdə yerləşən relax istirahət mərkəzində nələr baş verir? Aldatma vədlər verməklə bu məkanı reklam edənlər nələr qazanır? Bu məkana üstdən ailələr kimdən və nədən narazıdırlar? Nələr eşidəcəksiniz, nələrin şahidi olacaqsınız? Əsil həqiqətlər həftənin bazar günü Ümid TV Azərbaycan kanalında.